Salam, axşamınız xeyir olsun. E, bu gün biz çox maraqlı bir tapşırıq icra edirik. Bu Python tapşırığıdır və e, praktik bir tapşırıqdır. Deməli, situasiyamız belədir. Təsəvvür eləyin ki, bizim YouTube-da hər hansı bir video var ki, bizim o videodan çox xoşumuz gəldi və istəyirik ki, o videonun skriptini tərcümə eləyək. Laçün bilirsiniz ki, YouTube-da skriptlər videonun altına yazdır. Biz bu gün sizinlə öyrənəcəyik ki, həmin skriptləri YouTube-dan e, götürüb Misal üçün irəli gəlin, bu videodan istifadə edək. Bir də həmin e, skriptləri videodan götürüb, e, deməli, onun üzərində bəzi emal əməliyyatları aparıb və birbaşa Google Translate-in köməyi ilə onu necə oxuna bilən bir hala gətirə bilərik. Təbii ki, bu işi icra edərkən biz Word proqramından Python-un e, deməli e, metodlarından, xüsusilə də string metodlarından imkanlarından istifadə edəcəyik. Və təbii ki bir də e, deməli sonda tərcümə üçün Google-a müraciət edəcək. Təbii ki e, mən də özüm tərcümə edirəm, amma sizin üçün belə bir kömək variantı, demək həmişə var. E, deməli ilk öncə videonun altında üç nöqtə var. Həmin üç nöqtədən daxil olub show transcript vurursunuz. Burada video ərzində danışılan bütün məsələləri burada görə bilərsiz. Burda transkriptlər adətən auto generated olur. Yəni öz yaradılmış olur. Bunu yoxlamaq üçün bura daxil ola bilərsiniz. Fikir verim, burada 2 dənə e, deməli transkript var. Bir də auto generated-di, yəni birin YouTube yaradıb, digəri isə e, deməli müəllifin öz tərəfindən qoyulmuş transkriptdir. Və biz bu transkriptə baxırıq. İndi bu transkripti burdan kopyalayıb götürürük. Bura qədər hər şey sadədir. E, belə deyək də bu video mənasız kimi görünür, amma məsələ sizin düşündüyünüzdən daha qəliz olacaq. Artı siz Word proqramını və həmin o kopyaladığınız materialı Word proqramındakı bir boşluğa yerləşdirirsiniz. Burada görürsüz ki, e, problem var. Birincisi problem oldu ki, burada bizim saniyələrimiz var. Bunlar yenə bizimlədir. İkincisi də ki, burada hər bir informasiya bir sətrə yazılıb. Yəni ki, biz bunlarla işləməyəyik. E, bunları oxunaqlı hala salmaq üçün xeyli iş görməliyik. Lakin belə deyil. Biz Ctrl P, e, sory, Ctrl P yox, Ctrl H vuraraq e, replace komandasından istifadə edə bilərik. Deməli, burdan e, bu işarə mənə abzasların yerini göstərir və həmin abzasların hamısını boşluqla əvəz eləyirəm. Replace all deyirəm və OK. Boşluq məsələsini həll elədik. İndi ikinci bir problem var ki, baxın, saniyələr yenə də burdadır. Bu saniyələrin problemini həll edə bilmək üçün bizə Python-dan başqa heç bir ə, proqram kömək eləyə bilmir. Python da sırf bu işi görmək üçün özümüz balaca bir xidməti proqram yığmalıyıq. Bu proqramı necə yığırıq? İlk öncə giriş mətnini text adlandıraraq, text olsun və bu texti biz əbərləyəc istifadəçidən gələn giriş verilənlərinə və yazaq ki input e, t interior text yazaq interior text. Yəni öz mətnini daxil et. Bu istifadəçidən gələn mətndir. Hansı ki biz böyük mətni bura yerləşdirəcəyik. Bundan sonra biz burada bir list yaradaq, siyahı yaradaq və bu gələn mətni, yəni text formasında gələn mətni split eləyək və split parametri olaraq da götürək boşluğu. Yəni həmin o gələn mətnin içərisindəki ə boşluqlardan istifadə edərək o mənim üçün mətni sözlərə ayırsın. Yəni burada əsas məqsədimiz budur. Mətni sözlərə ayrıldıqdan sonra mən burada bir dənə list 2 hazırlayıram və bu list 2-ni hələlik boş saxlayıram. İndi birazdan mənə bu list 2 lazım olacaq. Ondan sonra artıq mətn daxil olub, mətn siyahıya çevrilib, artıq o sözlərdən ibarətdir. Biz deyə bilərik ki, for deməli i in list Yəni listin içindəki hər bir element üçün, yəni bu sözlərdir təbii ki, listdəki elementlər, if əgər deməli bizim bu 2 nöqtə, niyə 2 nöqtə? İndi bunu izah edəcəm, çünki başqa variantımız yoxdur. in i əgər bu 2 nöqtə i-nin içindədirsə. Gəlin buna baxaq, sonra qayıdaq kodumuzu yazaq. Deməli niyə mən əsas parametr kimi 2 nöqtəni götürürəm? Çünki bura kod ə, mətnə baxdığım zaman görürəm ki, Bu saat göstərilən yerlərdə həmişə iki nöqtə var. Yəni saatları seçmək üçün mənə iki nöqtə çox yaxşı kömək edə bilər. Baxın, hər də saat varsa, orada həmişə iki nöqtə var. Ona görə də deməli bu mətn sözlərə parçalanmasından sonra, məsəl üçün 2.01 bir söz olacaq və ya sözün içində iki nöqtəni saxladığı üçün mən avtomatik onu silə bilərəm. İki nöqtə ilə yazılan söz də azdır. Bu xoşbəxtçilikdir içində, çünki iki nöqtə ilə yazılan sözlər ə YouTube videolarında çox nadir hallarda olur. Ona görə də biz bunları rahatlıqla kənarlaşdıra bilərik. Yəni heç bir çəkincəmiz olmadan belə. Dədiyimiz ki, əgər 2. həmin i elementinin içindədirsə, bu zaman pass deyirik. Yəni proqramə heç nə etmir. Else digər halda isə, əgər təbii ki, 2. burada ə, deyilsə, bu zaman mənim bayaq yaratdığım list iki var idi. Həmin list ikini götürürəm, nöqtə qoyuram, append vururam və i Yəni həmin o içində 2 nöqtə olmayan sözlərin hamısını list2-nin içərisinə append eləyirəm. Bundan sonra mənə result-ı çap eləmək lazımdır. Bunun üçün də result adında bir e, variable dəyişən götürürəm və bu result adındakı variable-ı e, join əmrindən e, metodundan belə deyək join metodundan istifadə eliyərək join seçək. E, join metodundan istifadə eliyərək list2-dən çıxardıram. Yəni list2-nin elementlərini bir-birinə yığıb bir-birinə bağlayıb ıı, belə bir result adında bir dəyişən yaradıram və bu result dəyişəni əslində mahiyyət itibari ilə tekstən eyni şeydir. Ta tekst bunun giriş formasıdır. Result da bunun belə deyək də saatlar təmizlərindən sonraki çıxış formasıdır. Və sonda biz baxırıq ıı, çıxış olaraq print result-a. İndi sual verə bilərsiniz ki, result niyə lazımdır? Yəni birbaşa mən burada list ikini çıxara bilməzdimmi? Çıxara bilərdiniz list ikini çıxaranda təbii ki list ikini list kimi çıxardırdınızsınız və Bu zaman onun içində çoxlu dırnaq, şərlər və vergüllər olur. Əgər ondan başınızı xarab eləmək istəmirsinizsə, bu zaman join metodundan istifadə edəyim və list-in bütün elementlərini yığın bir cümlə daxilində və beləcə də sizdə yekun nəticə hasil olsun. Burda boşluğu niyə qoymuşuq? Boşluğu ona görə qoymuşuq ki, sözləri bir-birindən birləşdirməsin və bu bilir ki, boşluğu qoyub sonra digər sözü birinci sözə bağlamaq lazımdır. Təbii ki, biz təlimlərdə bunun haqqında sizə məlumat veririk. Yəni e, bu e, sizin böyük ehtimal ki, təlimdə tapşyığınız olacaq. Hə e, tapşırığı yerinə yetirərkən də bu məsələləri aydınlaşdırın. Yəni niyə belə elədik deyə. E, kodumuzu işə salaq. Ümid edirəm ki, işləyəcək. Shift Control F10 vurax və kod işləyir, tər təmiz. Ondan sonra gedək Word proqramına və bu nəhəng mətni, hansı ki bizdən e, saatlarla vaxt alardı bunun içini axtarıb saatları silmək, bu mətni, nəhəng mətni yapışdıraq bura və Enter vurax. Tatam, vsyo. Və salam və bunu burdan kopyalayıırıq. Yeni bir e, Word fayla gələ bilərsiniz və ya elə köhnəni silə bilərsiniz. Mən yenisini açdım daha. Ctrl V. Buyurun. Necədir sizin üçün? Baxın, əvvəl saatlar var idi, indi saatlar getdi və birə e, gözəl bir mətn oldu. Sonra bunu burdan çox rahatlıqla Ctrl C eləyib silə bilərsiniz. E, Məsəl üçün gələ bilərsiniz Google Translate-ə. İndi artıq e, deməli Google translate deyə bilərsiniz. Ondan sonra bunu detect language, burdan ingilis dilindən, eee, deməli e, seçək. E, qoy detect language özü detect etərsin elə. Sonra biz obisi dili özümüz seçərik. Deməli ingilis dilindən misal üçün Azərbaycan dilinə seçirik və deyir ki, söz çoxdur. Təbii ki, bu da problemdir. Eee, deməli siz oradan e, artıq bunu bölməlisiniz, hissə-hissə gətirib Google-da tərcümə edib yerinə yerləşdirməlisiniz. Yəni mən sizə mətni bu şəkildə çevirməyin yolunu göstərdim. Və düşünürəm ki, çox faydalı bir video oldu və bu video sayəsində biz başa düşdük ki, niyə proqramlaşdırma dili bu qədər əhəmiyyətlidir. Çünki təsəvvür edin, əgər Python olmasaydı, yəni biz Python-un imkanlarından istifadə etməsəydik, nə Word proqramında, nə də ofisin hər hansı başqa bir proqramında elə bir imkan yoxdur ki, siz bir-bir sətirlərin arasını gəzib bu saat tarixləri, təqvimləri buradan dəyişdirəsiniz. Ümumiyatla proqramlaşdırma dillərini öyrənmək bu məsələlərə görə çox vacibdir. Yəni insanın bir növ imkanlarını genişləndirir. Növbəti videolarımızda maraqlı məsələlərə toxunacağıq və biz gündəlik həyatımızda qorxduğumuz həmin o proqramlaşdırma dillərini çox məharetlə tətbiq etməyə çalışacağıq. Bu günlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarıda görüşənə qədər deyirəm. Hələlik.